Bugün Müsavat Partiyasının qərargahında Azərbaycan Xalq Cəbhəsi Partiyasının 30 illiyi ilə əlaqədar tədbir keçirilib. Tədbirdə Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər, Azərbaycan Xalq Partiyasının sədri, sabiq baş nazir Pənah Hüseyn, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli, ictimai siyasi fəallar və media nümayəndələri iştirak edib. Tədbirdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının keçdiyi yol, ölkədə olan hazırki siyasi durum müzakirə olunub. Tədbir iştirakçıları Azərbaycan Xalq Cəbhəsi Partiyasının apardığı mübarizədə ona uğurlar arzulayıb. Əksinə qalsa, bu zalda əyləşənlərin 90%-i bugün rəyasət heyətində olmağa layiq insanlardır. Çünki Xalq Cəbhəsi bütöv bir xalqın məhsuluydu. Uzun minilliklərin və son 70 ilin yaratdığı gözləntilərin, arzuların, istəklərin, məqsədlərin məhsuluydu. Bütün xalqımız o təşkilatın yaranmasında və güclənməsində iştirak eləmişdi faktiki olaraq. Eyni zamanda yəqin razılaşarsınız ki, bugün burada əyləşən şəxslər hər birinin Azərbaycan ictimai siyasi tarixində yeri tamamilə fərqlidir. Başqa da yerimiz olsaydı daha çox adam yığardıq bura, amma hərliyi bugün bu şəkildə idarə edəcəyik. Mən bir daha hamınızı bu müqəddəs bayram günü münasibətlə təbrik eləmək istəyirəm və ənənəvi olaraq Xalq Cəbhəsinin toplantılarını, mitinglərini biz həmişə Müzeyir bəyə möhtəşəm uverturası ilə başlayırdıq. Bugün də Köroğlu uverturasından başlayacaq.